Hər kəsə salam. Bu günləri sizlər üçün qara burger hazırlayacağım. İlk növbədə xəmirinə keçək. Qara xəmirin hazırlanması üçün bizə hardasa 500 gram adi un. Dalıca bizə aktivləşdirilmiş kömür lazım olacaq. Xəmirin qara olması üçün bildirdiyim kimi aktivləşdirilmiş kömür lazım olacaq. 20 ədəd təxminən. Toz formasında bizim unumuza əlavə olunacaq. Kömürü sadəcə olaraq una əlavə edirik. Bu qaydada və qarışdırırıq. Bir dənə ilıq su götürürük, hardasa bir 30-40 dərəcə. İçinə droş və pesok qatırıq. Qarışdırırıq. Drojlar gördüyünüz kimi qalxıb və onları una əlavə eləməyin əsil vaxtıdır. Drojdan başqa bizim unumuza adi simiska yağı, bir ədəd yumurta və süd əlavə edirəm. Və bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Xəmirimizi hardasa bir 5 dəqiqə yaxşıcana əzişdirmək lazımdır. Xəmirimiz qarışıb qutarandan sonra qabımızı biraz yağlayırıq. Həmçinin xəmirin özünü. Duxovkanı 50 dərəcəyə qızdırıb, yarım saatlıq xəmirimizi qoyuruq duxovkanın içinə. Xəmirimiz yarım saat isti yerdə qaldıqdan sonra gördüyünüz kimi qalxıb və biz onu yenə də 1-2 dəqiqə əzişdirməliyik. Xəmirimizi yenidən yarım saatlıq isti yerə qoyuruq. Artıq yarım saatda keçdi, xəmirimiz gördüyünüz kimi ikinci dəfədə qalxıb. İndi xəmirimizi götürürük, çıxardırıq. Çıxardandan sonra yenə də biraz əzişdiririk. Əzişdir onu. Kalbasa formasına gətirməliyik bu qaydada. Və sonra porsiyalar bölməliyik. Porsiyalara böldükdən sonra porsiyanın birini götürürük. Bu qaydada stolun üzərinə qoyub əlimizin içi ilə. Bu qaydada gördüyünüz kimi fırladırıq. Belə bir forma alınır. Xəmirimizi listin üzərinə kalkasələrək qoydum. İndi yenidən xəmiri bir 15-20 dəqiqəlik isti bir yerə qoyuruq ki, xəmirimiz qalxsın. Xəmir artıq hazırdır, qalxıb. Onu yumurta ilə üstünü bu qaydada kəsirik. Və ağ küncüd ilə üstünü bu qaydada bəziyirik. Duxovkanı 180 dərəcəyə qızdırıb, xəmiri 10-13 dəqiqə arası duxovkaya qoyuruq. Bulkalarımız sobada olan müddət ərzində vaxt itirməmək üçün ət ilə məşğul olaq. Sadə ətdir. Sadəcə olaraq ət çəkən maşından keçirdirik, duzluyuruq və istiotluyuruq. Əti ət çəkən maşından keçirtdim. Duz, pul biber, qara istiot, başqa heç nə. Vururam və qarışdırıram. Lazım olacaq belə bir kalka rahatçılıq üçün. Ətimizdən bir kusop götürəndən sonra həmən kotleti kalkanın üzərində formalaşdırdıq. Kotlet bulkamızın ölçüsündən biraz böyük olmalıdır, çünki
pişen zaman et yığılacak ve balacalaşacak. Onun için kotletin özü biraz bulkadan büyük olmalıdır. Bulkalar artık hazırdı, soyuyup. Gelin size yumuşaklığını göstereyim. İlk növbədə bulkalarımızı iki yerə bölüb bir damcı qızardırıq. Arxasıca tavanı bir damcı yağlayırıq və bizim bir hazırladığımız kotleti tavaya ötürürük. Bir neçə dəqiqədən sonra kotletimizi fırladırıq. Kotletimiz pişənə yaxın üzərinə 2 dilim pendir qoyub üstünü qapaqla örtürük. Pendirimiz əriyən kimi onu qaba qoyub başlayırıq burgerimizin yığılmağına. Bizə lazım olacaq xiyar, pomidor, turşu xiyar, qırmızı soğan və çin kələmi. Çin kələmini təbii ki siz kahı ilə əvəz edə bilərsiniz. Tərəvəzləri bu qaydada doğruyuruq. Kələmi özüm əllə belə qopardmışam, səliqəsiz formada. Burgerin özünü yığmağa başlayırıq. Adi keçubdur, mayonezlə. Burgerimiz dağılmasın deyə onu belə bir çubuqla bərkidirik.